Ay, salam qardaş, xoş gəlmişsiniz. Gəl, əyləşin. Hardan oturun qardaş? Ürəyiniz hardasınız, siz orada da oturun. Laf, siz başımda oturun. Bir daha yaxşı yer göstərin, zəhmət olmasa. Gəlin, gəlin, oturun siz. Buyurun, müəllim, nə istəyirdiniz? Qardaş, mən çay içəcəm. Bir də zəhmət olmasa çayla içməyəm, bir kivi verdə, şokoladdan zaddan, ləpədən zaddan. İstəyirsiniz terasa keçək, gözəl açıq havada oturun. Biraz səs gəl olacaq, sakit yer istəyirəm. Olacaqsınız? Yox, bir xanım da olacaq yanında. Onda siz xanım gəldi, mən sizi kamerə keçirdim. Qardaş, narahat olma, canım, pulum var. Onda mən bir iki aylık keyfim var, onu bilərsiniz. Nəysə qardaş, yaxşı. Siz indi götürün, göstərin, mən gedim rahat oturumda kabinetdə. Hə, yaxşı elə kabinetdə xanımla girəm. Sizləri narahat olun, mən gec gələcəm. Mən nə quşluyursan? İstədiyim qızdır. Hə, üzr istəyirəm. Gəl qardaş. Əziyyət verdim sənə qardaş. Yox, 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 xoşdur. Əsas olun, axırda çayba gələsə. Sözünə soğuram. Gətirdim qardaş. Demə qardaş, bir də çox üzr istəyirəm, baxcına. Ha, bu aşağıda gözləyir, onu yuxarı qaldırmaq lazımdır. Tanımır buranı? Yox, buranı tanımır, nə qədər elədim tanımır. Bu xanım deyirsiniz. Hə, maşallah, yaraşırsınız, çox gözəl xanımdır. Amma inanmayın, bu aşağıda qalsın, 100% qamarı, riva, marfa. Söyüdü, çox qol.